Dostlar, bugünün qonaqları ADA Universitetinin İnformasiya Texnologiyaları və Mühəndislik Fakültəsinin nümayəndələridir. Buyurun dostlar. Dostlar, xoş gəlmişsiniz. ADA Universitetindən hər zaman aktiv, sosial, bir çox işlərə imza atmış nailiyyətli gənclərimiz gəlir. Müəllim, xoş gəlmişsiniz. Elə başlayaq sizdən. Xoş gördük. Sizi salamlayıram. Burada gördüyünüz, belə deyək, gənclər ADA Universiteti İnformasiya Texnologiya və Mühəndislik Fakültəsinin birinci kurs tələbələridir. Mən də özümü yəqin təqdim edeyim. Araz Yusubov, mən də bu fakültənin dekan əvəziyəm. Burada olmağımızın səbəbi bir MAQ komandası bizim keçirdiyimiz bir tədbirdə iştirak elədi. Müəyyən çəkilişlər oldu. Amma ümumiyyətlə istəyərdik fakültəmiz barədə danışaq. Bu cür tədbirləri keçirmə barədə danışaq. Buyurun. Birincisi bizim fakültədə olan ixtisaslar barədə danışmaq istəyirəm. Yəni bizdə burada olan tələbələr, Sofiya buradadır, kompüter mühəndisliyi ixtisasındadır. İqbal və Leyla, onlar kompüter elmləri ixtisasında və bir ixtisasımız da var, informasiya texnologiyaları ixtisasıdır. Bizim 500-ə yaxın tələbəmiz var və bu il bizim üçün çox əlamətdar ildir. Çünki ilk məzunlarımızı buraxacağıq. Verilişinizə ancaq birinci kurslarla gəlmişik, çünki 4-cü kursların başı çox qarışıqdır. Həm buraxılış layihələri üzərində işləyirlər, həm imtahanlara daha ciddi hazırlaşmalıdırlar. Araz müəllim, elə sözünüzə qüvvət, gəlin elə tələbələrimizi də tanıyaq, daha sonra söhbətimizə qaldığımız yerdən davam edərik. Sofiya, ümumiyyətlə, bax, ADA Universitetindəki mühitdən bizə danış. Sən tələbəsən və birinci kurs tələbəsən. Necədir ümumilikdə? Tələbəlik həyatın necə keçir? Tələbəlik həyatı öncədən ki, çox maraqlı keçir. Yəni, ADA Universitetində yalnız oxumaqla deyil, həmçinin tələbələrin sosial həyatına da çox böyük mühüm önəm verirlər. Yəni, istər beynəlxalq tədbirlər olsun, yarışlar olsun, yəni təkcə kompüter elmləri və mühəndisliyi üzrə yox, həm də sosial və əyləncə xarakterli tədbirlər də çox olur və biz burada iştirak edərək həm sosial həyatımızı rəngləndirir, həm də yeni insanlarla tanış oluruq, yeni dostlar qazanırıq. Məncə bu çox mühüm bir şeydir. Təbii ki, çox gözəl. Buyurun. Mən Leyla Ağazadə, kompüter elmləri üzrə təhsil alıram. Mən də Sofiya kimi birinci kurs tələbəsiyəm. Çox gözəl. Buyurun. Mən İqbal Hüseynov, ADA Universitetinin kompüter elmləri tələbəsiyəm. Mən də dostlarım kimi birinci kurs tələbəsiyəm hazırda da. Araz müəllim, bir çox beynəlxalq layihələrdə iştirak edirsiniz, yarışmalara qatılırsınız. Elə istəyirəm, elə onlardan danışaq. Bizim tələbələr əslində çalışırıq ki, aktiv olaraq müxtəlif yarışlara qatılsın və elə indi 4-cü kurslardan danışırdıq. Yəni, hal-hazırda Moskva şəhərində beynəlxalq Data Analytics üzrə olimpiyada keçirilir və 9 komanda arasında 30 komanda seçilib Moskvada keçirilən onlayn seçimdən sonra həmin Yandex ofisində keçirilən finalda iştirak edirlər və onlardan biri də Azərbaycanı təmsil edən ADA Universiteti komandasıdır. Yəni, müxtəlif istiqamətdə çalışırıq ki, həm öyrəndikləri bilikləri müəyyən mənada praktik olaraq müxtəlif bu tipli yarışlarda sınaqdan keçirə bilsin tələbələrimiz. Və buradakı tələbələr birinci kursdur, amma indidən çalışırıq ki, onlar da qoşulur. Təbii ki, burada qalib gəlmək, nə bilim, yer tutmaq asan bir iş deyil. Adını səsləndirdik. Yəni, Google Paris ofisinin keçirdiyi bir hash-kod yarışı var. Buna bənzər çoxlu yarışlar var. Əslində, məsələn, CodeJam var, Facebook'un keçirdiyi Hacker Cup var. Bu cür yarışlar keçirilir. Hash-kodun fərqliliyi odur ki, yəni orada bir neçə dənə məsələ verilmir. Bir məsələ verilir və onu mümkün qədər optimal həll etmək lazımdır və komandada işləmək şərti qoyulur. 3-cü ildir keçirilir bu yarış. Birinci mərhələ onlayn mərhələdir və bu il 70-dən çox ölkədən bir 4500 komanda qatılıb bura. Yəni, xeyli adam qoşulur təbii ki, həm Avropadan, həm Asiyadan. Və burada imkan var ki, həm də həmin yarış əsnasında bir qovşaq hub deyirlər. Qovşaq kimi qeydiyyatdan keçib insanların yarış əsnasında bir yerə gəlib
fiziki olaraq bu yarış həyəcanına bölüşmə imkanı yaradaq. Və ADA Universiteti 2-ci ildir ki, biz bu təşəbbüsü irəli sürdük. Vaxt belə olur ki, gecə vaxtına düşür. Yəni ki, axşam başlayır yarış, 5 saat sonra, yəni saat 2-də filan da bitir. Və bunu açıq eləyirik hər kəsə. Yəni, ancaq ADA Universiteti komandaları deyil. Bəzi komandalar var ki, qarışıq komandalar olur. Digər universitetdən olan komandalar da var. Yəni, bu hub'ın, qovşağın mənası odur ki, bir peşəkar bir mühit yaransın, bir yarış mühitində tələbələr, gənc peşəkarlar öz belə deyək, təcrübələrini sınaqdan keçirsinlər və təbii ki, bizim yuxarı kurs tələbələrlə bərabər İqbal dilində, yəni bütün burada gördüyünüz tələbələr də iştirak edirdi. Burada yəqin bir olimpiya devizi daha böyük rol oynayırdı. Yəni qələbə çalmaqdan daha çox, yəni iştirak da vacibdir. Elə istəyirəm, tələbələr özləri danışsınlar. Ümumiyyətlə, bu proses necə baş verir? Orada nələr öyrənirsiniz? Necə qatıldınız? Mən birinci kurs tələbəsiyəm. Birinci kurs tələbəsi olmağıma baxmayaraq artıq adada 2 yarışda iştirak etmişəm. Yəni, müəllimin də qeyd elədiyi kimi, burada əsas qazanmaq deyil, öyrənməkdir. Birinci kurs tələbəsi o qədər də uğurlu, çox qabağa gedə bilməsə də, yəni o ekstremal şəraitdə, məsələn, dərsdə öyrənə bilmədiyimiz bəzi məlumatları internetdə araşdırıb öyrənməli olduq, bəzi əlavə faylları araşdırmalı olduq. Yəni, hamımız birinci kurs olmamıza baxmayaraq, yenə 5 səviyyədən 1 səviyyəni atlaya bildik. Bu da yəni sizin uğurunuzdur həqiqətən də. İstəyirəm elə Safiyə sizlə davam eləyək söhbətimizə. Məndə olan məlumatlara görə sən heç ADA Universitetinin tələbəsi olmadan belə orada artıq abituriyent vaxtından belə layihələrə qoşulurdun. ADA Universitetinin təşkil etdiyi, deyək ki, həmin tədbirlərdə iştirak edirdin və bütünlükdə universiteti tam olaraq öyrəndikdən sonra özün də qərar verdin ki, mən bu universitetin tələbəsi olacağam. Bəli, mənim elə adada bu fakültəni seçməyin böyük səbəblərindən biri də o tədbirlərdə iştirakım olmuşdu. Yəni bu tədbirlərdən birini misal olaraq çəkə bilərəm ki, Ada Mirası günü keçirilirdi. Keçən il keçirilmişdi və bu il də keçiriləcək hər il davamlı olaraq. Bu biraz izah eləməli olacaq yəqin ki, Ada Mirası deyəndə, yəni biraz tamaşaçılarınız da yanlış anlamasın. Yəni insanlığın tarixində ilk proqramçı qadın olub və onun adı Ada Lovelace olub. Yəni vaxtilə mexaniki kompüterlər üçün ilk çap, yəni nəşr olunmuş proqramın müəllifi kimi tanınır və bu ADA Universiteti adından o səsləşməsinə görə biz ADA Mirası olaraq, yəni bu tədbirin məqsədi informatika sahəsində xanımların rolunu vurğulamaq. Zira ki, birinci proqramçı xanım olub. O deməkdir ki, yəni bu sahədə, bu peşədə də xanımlar çox olmalıdır. O barədə. Elə universitetiniz də xanımlarda, deyək ki, İKT sahəsində xanımlar daha çox görmək istədiyi üçün hər il demək olar ki, tədbir keçirir ki, xanımları da ora cəlb etsin. Bu il yeri gəlmişkən deyim, yəni 21 aprel olacaq, yəni 3-cü dəfə bu tədbiri keçirəcək və ümid edirik ki, maraqlı keçəcək. Sofiya da o vaxt hələ tələbə deyildi, amma qatılmışdı bu görüşlərə. Mən özüm maraqlanırdım belə tədbirlərlə. Yəni bu tədbirlər də daha çox ADA Universitetində keçirildiyi üçün mən daha çox ora yönəlirdim. Keçən ilki tədbir çox maraqlı olmuşdu. Bizim hətta Amerikadan qonağımız var idi, Jennifer xanım. Hal-hazırda Stanford Universitetində dekandır. Yəni o big data haqqında bəzi məlumatlar vermişdi. Hansılar ki, mənə universitet qəbul alandan sonra çox lazım oldu. Yəni ən azından məlumatım var idi artıq. Leyla, sənin fikirlərini öyrənək. Biz öyrəndiklərimizi məktəb şagirdlərinə də öyrətməyə daha çox meyilliyik və ACM vasitəsilə təşkil olunan bir tədbiri hər il Azərbaycanda keçirilir və bu il adada da keçirilmişdi. Biz də həmin tədbirdə iştirak etmişdik. Biz öyrəndiklərimizi daha çox uşaqlara, məktəb tələbələrinə, şagirdlərə öyrətməyə çalışırıq ki, ən azından onların lap əvvəldən bir məlumatları olsun. Kodlaşdırma nədir, necə olur, bunları necə həyata keçirilir, necə olur ki, oyunlar yaradılır.
bunları hamısını məktəb şagirdlərinə öyrətməyə çalışırıq. Araz müəllim, istəyirəm elə yenidən qaydaq bu H-kod məsələsinə. Ümumiyyətlə bizim dünən axşam tam gecə yarısına qədər Məlahət də orada iştirak edib, bütün çəkilişləri aparıb. Maraqlıdır ki, bax bu gecə yarısına qədər davam edən, deyək ki, bu yarışda tələbələr siz istəyən kimi ümumiyyətlə uğurlu yəni nəticələr göstərdilərmi? Bu yaxşı sualdır. Əslində bu beynəlxalq yarışlarda həqiqətən də məsələn final mərhələsinə çıxmaq o deməkdir, o dediyimiz 4500 komandadan ancaq 30 komanda məncə gedir finala. Mən zənn edirəm ki, o gecə yarısına qədər qalıb o yarışda iştirak eləmək özü insanda bir peşəsinə sevgi istəyir. Yəni bu mənada orada olan hər kəs o proqramlaşdırmaya öz seçdiyi ixtisasa sevgisi var ki, o yarışda iştirak edir. İkinci, peşəkar bir rəqabət. Yəni o da bir gözəl bir şeydir. Və qeyd edeyim, yəni ADA Universitetindən bərabər bizim Bakı Mühəndislik Universitetində də bir hub var idi. Yəni orada da bir qrup komandalar yığışıb, yəni belə bir birlikdə o yarışda iştirak edir. Yəni ümid edirik ki, bu işlər kütləviləşəcək. İstəyirəm dostlar, qaydaq elə bax, komanda ilə qatıldığınız bu yarışlara. Çünki komanda ruhu çox önəmli bir şeydir. Həm yeni dostluqlar qazanırsınız, həm bir daha çox, deyək ki, bir yerdə olursunuz, vaxtınızı birlikdə keçirirsiniz. Burada qazandıqlarınız da eyni zamanda sizin şəxsi, yəni şəxsiyyət kimi formalaşmağınıza da bir qatqısı olur. Biraz bundan danışardıq İqbal. Belə deyim, əvvəlcə bu yarışmaya qatılmamışdan əvvəl bir yarışma var idi, ona qatılmışdıq. Bu da komanda yarışı idi. Amma ki, təəssüf ki, final turuna keçəndən sonra komanda yoldaşlarım mənlə iştirak etməli olmadı, tək qaldım. Öyrəndim ki, komanda yoldaşlarını həmişə düz seçməlisən ki, onlar sənə həmişə yanmayan olsun. ICPC yarışında. Amma Google'da belə olmadı. Dostlarım hamısı sağ olsunlar birlikdə. Sona qədər vuruşduq, belə deyək. Bu komanda yarışlarının bizə faydası odur ki, məsələn, istənilən iş mühitində olsun, istənilən məkanda olsun, biz komanda ilə işləyirik. İstənilən startuplar və yaxud da ideyalar olsun, hamısı qrup şəklində olan bir şeylərdir. Məncə bu yarışların, bu kimi qrup işlərinin bizə çox kömək olur. Araz müəllim, bir məsələyə istəyirəm qaydaq ki, bax, siz dediniz ki, ADA Universitetində təşkil olunan bu yarışmalara və digər layihələrə bizim universitetin tələbəsi olmayanlar da qatıla bilər. Kimlərin marağı var? Ümumiyyətlə, onlar necə qatıla bilərlər? Elə verilişimiz vasitəsilə məlumat almaq istəyən gənclərimizə elə ötürərdiniz. Sosial şəbəkələrdə səhifəmizi izləsinlər. Müxtəlif tədbirlər keçirilir. Bununla bərabər, məsələn, ADA-da bir gün kimi bir proqramımız var. Yəni, istənilən abituriyent müraciət edib bir gün kampusda dərslərə girə bilər. Bir tələbə ona təhkim olunur və onlar kitabxananı görə bilir, dərslərin necə keçirildiyini görür, kampus həyatını görür. Və bir də bizim bir ənənəvi artıq informasiya texnologiyaları günü keçirilir. O daha maraqlı olur, zənn edirəm. Orada həm tələbələr öz layihələrini nümayiş elətdirir, həm müəllimlər müəyyən maraqlı mövzularda çıxış eləyir. Keçən dəfə bir piano çalan robot göstərmiş. Siz də iştirak edibsiniz deyəsən o layihədə, ya kömək eləmişdiniz? Kömək eləmişdim, layihənin təşkilində kömək eləmişdim. Piano çalan bir robot. Yəni belə maraqlı bir şeylər eləyirlər. Yəni hamını dəvət edirik, izləsinlər səhifəmizi, saytımızı və tarixi də təxmin deyə bilərəm. İnformasiya Texnologiyalar Günü may ayının 22-si ətrafı olacaq. Yəni indidən gözdə qulaqda olsunlar, elanı verək. Bir də ADA Mirası günü demişdik. O da aprel ayının 21-i olacaq. Elə istəyirəm bunu elə tələbələrin öz dilindən eşitsək daha yaxşı olar. Bax, bir tələbə olaraq ADA-da yəni hansı maraqlı tədbirlər keçirilir ki, o siz tələbə olaraq həm qatılırsınız, həm özünüzü inkişaf etdirirsiniz, həm yeni tanışlıqlar qurursunuz. Bizdə hər həftə həftəlik seminarlar olur. Məncə, yəni kompüter mühəndisliyi və kompüter elmləri sahəsində təhsil alan tələbələr üçün çox faydalı tədbirlərdir. Çünki hər həftə fərqli sahənin peşəkarları seminarlar verirlər öz sahələri üzrə. Mobil banklardan tutmuş süni intellektə qədər hər sahədən danışılır bu seminarlarda. Yəni həmçinin seminarlar da açıq olur, yəni kim istəsə gələ bilir. Buna görə yəni məncə çox faydalı seminarlar. Bir şey qeyd edim, o seminarlarda
seminarlarda həm bizim müəllimlər çıxış edir, həm də görürsünüz ki, Dəvət qonaqlarımız olur və müxtəlif qabaqcıl, məsələn, İKT şirkətlərindən çıxışçılarımız olur. Məsələn, bir neçə ay əvvəl bizdə bizim həm soydaşlarımızdan, yəni Facebookda işləyən bir keçmiş tələbələrdən və Amazonda işləyən bir Azərbaycanlı peşəkar, yəni onlar gəlib tələbələrə maraqlı şeylər danışdı. Yəni öz təcrübələrini, yəni konkret olaraq bu məsələn qabaqcıl İKT şirkətində iş necə qurulur? Orada işləyə bilmək üçün hansı bacarıqların olsa yaxşıdır? Hansı dərslərə xüsusi fikir verməlisiniz? İntervyudan keçəndə nələrə diqqət eləməlisiniz? Yəni belə seminarlardır və sırf elmi də görürük ki, məsələn, müəyyən elmi bir konsepsiyanı, tutalım, süni intellekt olsun və məsələn, konkret olaraq maşın öyrənməsi üzrə, tutalım ki, danışığın tanınması məsələ üzrə ən son yeniliklər nədir, hansı elmi işlər görülür, o barədə çıxışlar olur. Sofiyanın sözünə əlavə, məsələn, elmi tədbirlərdən başqa bizdə hər il karyer həftəsi keçirilir ki, Azərbaycanın öndə gedən şirkətləri, həmçinin Google-un falan şirkətləri də bizdə öz iş yerlərini, təcrübə proqramlarını nümayiş etdirirlər və tələbələrə imkan yaradırlar ki, bunları əldə etsinlər. Yəni, elmdən əlavə bu sahəyə də universitetimizdə üstünlük verilir. Yəni, onu qeyd edim, yaxşıdır. Bu il 6-cı dəfə idi karyer həftəsi keçirilirdi. Təbii yerli şirkətlər, İKT şirkətləri, həm də qeyri-İKT şirkətləri, yəni onlar təmsil olunur. Çünki digər fakültə tələbələri üçün də bu açıqdır. Amma bu il bir ilkə imza atdıq. Google-un deməli, Google ofisində bir proqram təminatı mühəndisindən canlı bağlantı qurma şəraiti oldu və tələbələr iştirak elədi. Zənn edirəm, maraqlı oldu. Həm öz suallarımızı verə bildik. Sonra tələbələr çox çətinə saldı onu da. Yəni, çoxlu suallar verdilər, suallarına cavab aldı. Onları maraqlandıran bütün suallara demək olar ki, cavab tapmış oldular. Araz müəllim, sizə, dostlar sizə çox təşəkkür edirəm. Çox sağ olun ki, gəldiniz. Bu cür maraqlı söhbətimiz alındı. Uğurlarınız bol olsun. Təşəkkürlər, çox sağ olun. Hədəfi və yolu bəlli olan gənclər bugünlük MAQ işini bitirir. Əslində bu bizim işimiz yox, həyat dərsimizdir. Hər gün yeni, aktiv, uğurlu gəncləri tanımaq və onları sizə tanıtmaq bizim üçün zövqdür. Bizi də özünüzdən xəbərdar edin ki, sizi gənclərə tanıda bilək. Görüşərik.